Salam əziz dostlar, növbəti videoda xoş gəlirsiniz. Bugünləri daha bir maraqlı bir mövzudan danışacağız sizə. Kişilərin qarşı sizə qarşı marağını göstərəcək əlamətlərdən və davranışlardan danışacağız. Bu davranışlarla bağlı yetəri qədər videolar var, yetəri qədər məqalələr var, amma məsələnin xırda bir nüansı var. Bütün o videolarda, bütün o məqalələrdə kişiləri ümumiləşdirirlər və ümumiləşdirib əlamətlər deyirlər ki, bu əlamət varsa, demək qadına xoşu gəlir, qarşısındakı qadına yoxdursa, xoşu gəlmir davranışları baxımından. Reaksiyalar, davranışlar daha çox analiz edilir və video şəklində salınaraq daha çox paylaşılır. Amma burada bir kiçik bir nüans var. Yaş fərqi ciddi davranış fərqləri ortaya çıxardır. Sosial status ciddi davranış fərqləri ortaya çıxardır və etnopsixoloji vəziyyət, etnopsixoloji durum ciddi davranış fərqlərini ortaya çıxarır. Ona görə də maksimum dərəcədə bir kişinin bir qadına qarşı davranışlarını düzgün analiz eləmək üçün bu hər üç nüans diqqətə alınmalıdır. Birinci ondan danışaq ki, Azərbaycan etnopsixoloji baxımından orada deyilən Amerika və Avropa mütəxəssislərinin ifadələrini çox zaman inkar edir və ya tərs davranışlarından özünü ifadə edə bilirlər. Niyə? Çox sadə bir Azərbaycan xalqı əsasən toplum etibarilə üstünlük, çox böyük çoxluq türk kökənə bağlıdır. Geri qalanlar da Qafqaz xalqlarıdır və hər iki xalqın yenə fondu, yəni keçmişi daha çox savaşçı ruh üzərindədir. Yəni bizim genetik yaddaşımız savaşçı bir mühit, savaşçı bir cəmiyyət olaraq bizim cəmiyyətimiz olubdur. Və bu cəmiyyət, yeni fondumuz, yeni genetik yaddaşımız bizdə bunu önə çıxarır. Amma bu bir fransız və ya bu bir amerikalının davranışlarında əsas genetik yaddaşda rol oynamadığı üçün fərqli davranışlar, fərqli reaksiyalar. Deyək ki, bir Azərbaycan xanımı etnopsixoloji genetik yaddaşa bağlı olaraq bir daha çox intel görünümlü, özünü daha çox əzib büzərək danışan bir kişi tipini çox da bəyənməz və davranışlarını mənimsəməz. Ona görə də Azərbaycan kişisinin hansı davranışları, hansı modeli Azərbaycan qadını üçün daha önəmlidir. Daha maskulin, savaşçı ruhlu və obrazı desək, mədəni davranışlarla cilalanmış savaşçı, yəni maskulin görünümlü və davranışlı kişilər, yəni ötkəm, qərarlı kişilər Azərbaycan xanımı üçün daha öncəlikli sırada olurlar. Buna görə də birinci etnopsixoloji baxımdan Azərbaycan xanımlarını hansı kişilərdən bəyəndiyini bildikdən sonra geri qalan davranışlara daha çox fikir vermiyorlar. Burada iki əsas nüans qalır. Bir, yaş və sosial status. Hər ikisini paralel analiz edəcəm və hər ikisini paralel analiz etdiyimiz zaman bu məsələlərə xüsusi olaraq diqqət eləsəniz, davranışlarının əsas xanımlar qarşı tərəfdəki sizə müəyyən jestləri, davranışlarını göstərən kişinin niyyətini tam rahatlıqla anlaya biləcəksiniz. Bir, əsasən gənclik dönəmində, erkən gənclik və gənclik dönəmindəki kişilərin qarşı cinsə qarşı bəyənilmək istəyi, bəyənilmək davranışları, onun xoşuna gəlmək, onun diqqətini cəlb davranışları daha çox maskulin olur. Görünüş baxımından daha biraz da kobudluq olur və qoruyucu instinktini ortaya çıxır. Ayaq üstə durarkən daha çox dimdik durmağa çalışırlar, əllərini bellərinə qoymağa çalışırlar, daha çox böyük bir sahəni əhatə elədiklərini, ayaqlarını daha çox dayananda ayaqlarını müəyyən qədər aralı qoyaraq, əllərini bellərinə qoyaraq böyük bir ərazini qapladığını, özlərini olduğundan daha böyük göstərməyə çalışırlar, daha sərt görünümlü olurlar. Sevdikləri qadın və ya bəyəndikləri qadının olduğu ortamda maksimum dərəcədə liderə çevrilməyə çalışırlar, diqqət cəlb eləməyə çalışırlar, ətrafındakı insanları daha çox aşağılamaq, əzməyə çalışırlar və üstə çıxmağa çalışırlar bu kişilər. Bu yaş qrupundakı insanlar, gənc qrup insanların arasında əsasən maskulin davranışlar, jestlər qadına qarşı özünü bəyənmə istəyini ortaya qoyur və baxışları daha çox baxmaqdan daha çox diqqət cəlb eləmək üçündür. Diqqətlə baxaraq
ona baxmasını təmin eləyəcək qədər, onun baxmasının israrını, israrlı şəkildə baxmasını istəyəcək şəkildə baxırlar adətən. Bu yaşdakı olan kişilər və açıq mesajlarla qadının qadından bəyəndiyini hiss etdirirlər. Bu adətən yeniyetməlik dövründən 22-23 yaş dönəminə qədər olan kişilərin maskulin davranışlı bir kişilərin jestləridir, reaksiyalarıdır. Bir də eyni yaş qrupunda olan maskulin da görünüşə, maskulin davranışda sahib olmayan kişilərin qarşısında bəyəndiyi qadınlara qadın tərəfindən diqqətini cəlb olunmasını istəməsinin alternativi var. Bu sosial artıq davranışdır. Deyək ki, maskulin deyil, hündür deyil, görünüşlü deyil, daha zəif, daha balaca boy, daha arıq birisidirsə, bu tip kişilər alternativ şeydən istifadə edirlər. Daha çox romantizmə gelirlər. Romantik şeirlər, romantik davranışlar, kiçik romantik jestlər, daha çox yanında olmaq, onun yanında daha çox dinləyici konumunda olmaq, kızın ətrafındakı mümkün olduğu qədər ona yardımcı olmaq tipində olaraq bu tip oğlanlar kızlarından diqqətini cəlb etməyə çalışırlar və bu ilə bağlı bir yarı sarkazmlı bir misal var. Deyir, kızlar onu dinləyən kişi ilə dost olur, amma onun incidən oğlanları sevirlər. Burada biraz da həqiqət var, çünki maskulin və kobud görünüşlü kişilər daha çox kızların diqqətini cəlb edir, amma o maskulin olmayan kişilər daha çox qadınların yanında olmağa çalışır. O şəkildə diqqətlərini cəlb etməyə çalışırlar, amma onda da qadın onlarla dərdləşir, amma o maskulin tipli kişiləri daha çox sevirlər. Yaş 24-25-dən sonra ortalama 40 yaşa qədər kişilər qadınların diqqətini cəlb etmək üçün daha çox onlarla ünsiyyət qurmağa çalışır və onları daha çox güldürməyə çalışırlar. O misal var, deyir ki, qadınlar onu güldürən kişilərə daha çox aşık olurlar tipində olsun. 25 yaş üstündə olan əsasən qadınlara və kişilərə aiddir. Və çünki 25 yaş üzərində olan kişilər qadınların diqqətini cəlb etmək üçün daha intellektual, daha zarafatçı, daha söhbətçi, daha elə deyək də dünya görüşü geniş olduğunu göstərərək qadınların diqqətini cəlb etməyə çalışırlar. Çünki qadınlar 24-26 yaş böhrün dönəmindən sonra daha çox sosial statuslara maraq göstərdiyinə görə kişilər də istər-istəməz 25 yaş üzərində olan kişilər 40 yaşa qədər daha çox bu tip şeylərə, dünya görüşü, intellektual davranışlar, söhbətlər, diqqət, bunlarla qadının diqqətini özünə çəkməyə çalışırlar və özlərini aşıq eləməyə çalışırlar. 25-30-40 yaş arasındakı olan kişilər daha çox görünüşdə, geyim, detallar deyək ki, takılar dediyimiz kişilərdə saat kimi, nə bilim, qol düyməcikləri kimi estetik şeylərə daha çox üstünü verirlər xanımların diqqətini cəlb etmək üçün. 40 yaşın üzərində olan kişilər isə 40 yaş böhranından sonra daha çox kişilər qadınlara özlərinə cəlb etmək üçün bu səfər maddi statusunu istifadə etməyə çalışırlar. Daha çox sevdiyi qadını və bəyəndiyi qadınlara bahalı hədiyyələr almaq, onu qonaqlıqlara dəvət etmək, onları ziyafətlər təşkil etmək, onların gözünü boyayacaq şəkildə müəyyən xərcləmələrlə qadınları daha çox özlərinə aşiq etməyə çalışırlar və daha çox istifadə elədikləri bütün bunlar gənc yaşlardakı xanımların diqqətini cəlb etmək üçün olur. Çünki 40 yaş böhranından yuxarıda olan keçən kişilər daha çox gənc xanımlara meyilli olurlar deyə onların diqqətini cəlb etmək üçün daha maddi statusunu önə çıxardırlar. Ki, biraz zəngin maddiyyata sahib olan, zəngin insanların daha göz önündə olan xanımlarla ünsiyyətə meyilliliyi və bugün bu ilə bağlı yetərə qədər keyslər var. Hər biriniz bu keysləri bilirsiniz. Maddi olaraq bu cür şeylərlə özlərini təsdiq eləmək və qadınların diqqətini cəlb eləməyə meyilli olurlar. Bunların da daha çox geyimlərindən daha çox geyim və onun zənginliyini göstərən böyük qabaritli şeylərə üstünlük verir. Məsələn, böyük qabaritli maşınlar və böyük qabaritli deyək ki, müəyyən saatlar və bu tip şeylərlə diqqəti cəlb etməyə çalışırlar. Bax, kişilərin qadınların diqqətini cəlb etmək üçün hər yaş və sosial dönəmdə, sosial status səviyyəsində verdiyi jestlər
Qısa olaraq aşağı yuxarı bu şəkildədir. Və yaşın və sosial statusun jestlərdə birbaşa təsiri önəmlidir və bunu bilmədən sadəcə ümumiləşdirməklə bu kişi bunu eləyirsə demək ki, xoşu gəlir, eləmirsə xoşu gəlmir kimi etiketləmələr sizi yanlışa götürə bilər. Ona görə də bu etiketləmələri bir kənara buraxın. Dediyim kimi, yaş, sosial status, bütün bunlar bir kişinin reaksiyaları, davranışları, jestlərində çox önəmli rol oynayır. Əziz xanımlar, buna görə bunu diqqətə alın və diqqətə aldıqdan sonra hansı kişinin sizə həqiqətən də dəyər verdiyini, hansı kişinin sizə sadəcə olaraq bir seks obyekti olaraq baxdığını ayırt edin ki, sonradan ciddi travmalar yaşamayasınız. Daha bir videonun sonuna gəldik dostlar. Video bəyənsəniz dostlarınızla paylaşmağı və kanalımıza abunə olmayı unutmayın. Gələn videolarda görüşənə qədər.